Azərbaycanda qeyri-rəsmi məşğulluğun azaldılması və işləyənlərin qeydiyyata alınması ilə bağlı ciddi tədbirlər planı hazırlanır. Bunlardan biri də xidməti müqavilə ilə işləyən işçilərin əmək müqaviləsinə keçirilməsi olacaq. Hazırda Azərbaycan şirkətləri, xüsusilə özəl sektor və sahibkarlıq fəaliyyəti ilə məşğul olanlar işçilərlə münasibətlərdə xidmət müqaviləsindən geniş istifadə edirlər. Xidməti müqavilənin bağlanması xüsusilə işə götürənləri bir sıra ödəmələrdən azad edir. Vətəndaşların əmək hüquqlarının müdafiəsi liqası icraiyyə komitəsinin sədri Sahib Məmmədovun fikrincə, əmək müqaviləsi bağlanarkən tərəflər bərabər olur. Amma müqavilə qüvvəyə mindikdən sonra tərəflər arasında tabeçilik münasibətləri yaranır. Bu da özü bir cavabdehlik doğurur. İşə götürən işçi qarşısında cavabdehlik daşıyır. Onun sağlamlığına dəyən ziyana görə onu bədbəxt hadisə və peşə xəstəliklərindən sığortalayır. Əmək müqaviləsi zamanı muzlu iş yerinə yetirilir və deyək işçi iş yerində müəyyən deyək iş rejiminin qaydalarına tabe olur, müəyyən vaxtda işə gəlir, işdən gedir, nahara çıxır və s. istirahət hüququ var, məzuniyyət hüququ var, deyək pensiya üçün yığım prosesi gedir daha çox, düzdür. Mülki hüquq müqavilədə də şəxs özü özünü sığortalayır, amma orada çox minimal məbləğdir və yığım prosesi demək olar ki, getmir. Beləliklə, yəni mülki hüquq müqavilə əmək sferasına aid olmayan bir münasibətdir. Hökumət hesab edirlər ki, əmək müqavilələrinin bağlanması işçinin hüquqlarının pozulmasının qarşısını alacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov reala bildirdi ki, bir çox yerlərdə əmək müqaviləsi əvəzinə xidmət müqaviləsindən istifadə edilməsi problemi aradan qalxacaq. Ötən il Prezident İlham Əliyevin sərəncamı ilə ölkədə əmək münasibətlərinin tənzimlənməsi koordinasiya komissiyası yaradılıb. Komissiyanın fəaliyyəti üçün tədbirlər planı təsdiq edilib. Tədbirlər planının tərkib hissəsi kimi əmək məcəlləsinə dəyişikliklər nəzərdə tutulub. Xidməti müqavilə bir hüquqdur. Onu heç biz ortadan qaldıra bilmərik qanunla. Amma biz indi əmək məcəlləsinə yeni bir anlayış qoyuruq. Əmək münasibəti. Əgər bu əmək münasibətidirsə, əmək müqaviləsi ilə rəsmiləşdirilməlidir. Xidməti müqavilə ilə deyil. Yəni, bu proseslər artıq qanunda öz əksini tapmalıdır. Və buna uyğun olaraq da biz onları işləmişik, hazırlamışıq, əmək məcəlləsində müvafiq dəyişikliklərin edilməsi, əmək münasibətləri anlayışının daxil edilməsi və harada ki, əmək münasibətləri var, orada da əmək müqaviləsi ilə rəsmiləşdirmənin aparılması. Eyni zamanda müxtəlif sahələrin xüsusiyyətlərindən asılı olaraq normativlərin tətbiq edilməsi və s. nəzərdə tutulur. Bütün bunlar hamısı təbiidir ki, ayrı-ayrı sahələrdə əmək müqaviləşdirilənlərin sayının artmasına, yəni başqa cür desək, leqallaşmanın yüksəlməsinə gətirib çıxarmalıdır. Səlim Müslümov qeyd edib ki, yaxşı olardı ki, insanlar əmək müqaviləsinə keçsinlər və sabah yaxşı əmək pensiyası ala bilsinlər. Xatırladaq ki, hazırki qanunvericiliyə görə insanlar pensiya çıxanda sosial sığorta sistemindəki fərdi şəxsi hesabına nə qədər ödəmə edəcəklərsə, o qədər də pensiya alacaqlar. Əmək müqaviləsi ilə işləyəndə bu ödəniş onun əmək haqqının 25% həcmində olur. Xidməti müqavilədə isə həmin məbləğ çox az olur. Müsalihə Məmmədqızı, İlxan Hüseynov, Real.